Taekwondo, Azərbaycan. Hana, tel, set, net, dos, yes, sigo, pedal, aho, piey. Təpik kuboyundu, o isə yol demək. Bu idmana insanlıq, həqiqi insan gərək. 1955, aprel ayının 11-i Taekwondo-nu yaratdı, banisi Hongi. Vətəni sayılır Cənubi Koreya. Bu idman yeni can, yep yeni era. Divanduncaq punsi, Gorgi Koppa. Meydanı tatami, ağızda kappa. Əlində əlcək, mavi və ya qırmızı. Elektron jileti, elektron kaskası. 80% zərbələr ayaqlardan gələcək. Görək buna rəqib, neçə round dözəcək. Seriyalı zərbələr dalbadal vurulur. Tabloda xallar avtomatik yazılır. Dayanma, hücum et, dayanma, seçim et. Fərqi yox, vuru təki, pat cəgi, yox cəgi. Mondolio, dit cəgi, furio, tunidoli. Abdolio, dolio cəgi, idan abdolio, dolio cəgi. Meryo cəgi, bandolio, turandolio. Biraz da mah elə, tat elə, biraz randa var elə. Çubo, çürüyo, hune. Taekwondo, əsası tərbiyə, idman nəzakəti. Taekwondo, əsaslı ayağın maksimum sürəti. Taekwondo, dobok, qara kəmər. Taekwondo, bu idman uğur, bu idman zəfər. Taekwondo, enerji mənbəyi. Taekwondo, sadəlik məktəbi. Salam, mən Aslanov Zakir. Mən bu yarış elektron yarış sistemin paketində çox təcrübə qazandım. Bu həqiqətən də mənə bir çox təcrübələr qazandırdı və daha çox yarışlara, digər yarışlara, turnirlərə çıxmaq üçün həyəcanımı azaltdı. Salam, mən Əliyeva Nərgiz. Ağman Taekwondo klubunun Zabrat filialında məşq edirəm. Bugün çempionatlıq paketinə qoşulmuşam və burada döyüş keçirəm. Bu his mənim üçün çox gözəl bir hissdir, çox faydalıdır. Mən Rüzəl Süsban, Ağman Taekwondo klubundan məşq edirəm. Bugün elektron sistem döyüşlərinə gəlmişik. Çempion paketinə qoşulmuşam. Elektron sistemlərinə görə həmişə birinci yer tuturam. Ona görə də həzi yarışlarda ancaq birinci yer tuturam.